2019-cu il fevralın 5-də İsmayıllıda baş verən zəlzələ nəticəsində Bizlan kəndində bir neçə ev qəzalı vəziyyətə düşüb. Dəyən ziyanın hesablandıqdan sonra evlər tikilərə, ailələrə təhvil verilib. Təkcə 60 ildən çoxdur ki, bu kənddə yaşayan tapdıq evlər ailəsindən başqa. Nəzərə alsaq ki, zəlzələnin baş verdiyi tarixdən 2 il 8 ay vaxt keçir, bu ailənin hələ də qəzalı vəziyyətdə olan evdə necə yaşadığı əlbəttə ki, sual yaradır. Digər bir sual isə problemin indiyədək niyə həllini tapmamasıdır. Elə bu sualların cavabını tapdıq evlərin özündən almağa çalışmışıq. İzləyək. Təbii fəlakət nəticəsində Bizlan kəndindəki 9 ev yararsız hala düşüb və həmin ailələr üçün yenisinin tikintisinə qərar verilib. 9 ailədən biri tikintidən tamamilə imtina edib, 7-si üçün yeni ev inşa edilib. Lakin bir ailə üzvü bu imtiyazdan kənar qalıb ki, onlar da tapdıq evlərdir. Fövqəladə hallar üzrə komissiya evə baxış keçirdikdən sonra dəyən ziyanı təsdiqləyərək ailə üçün 2 otaqlı evin inşasına göstəriş verib. Tikinti işləri də onlara məxsus olan 28 sot həyət yanı sahədə nəzərdə tutulub. Amma... Baxçada da evin yerini görkədilər ki, burada tikiləcək sizin eviniz. Gəldilər, nə deyil, oldusa, gəldilər, zaldan edilər ki, sürüşmədir. Sürüşməyə görə də özləri Bakıdan Nazirliyidən yoxlama gətirdilər. Nə ekskavatorsa gətirdilər, yoxladılar. Bizə gəldilər, sonra sənəyət gəldi, məktub gəldi ki, burada elə bir şey yoxdur, bunun evi tikilsin. Bu minvalla Tapdıqovlar ailəsi o vaxtdan bugünə kimi hələ də həmin qəzalı vəziyyətdə yaşamağa məcbur qalıblar. Hamının evin tikilə bizə dedilər ki, yurd alın. Nağdı 28 sot, elə sənəyətdə həyət yanımız var. Dedik ki, tikilsin də həyətimizdə, bir şey bizə deyilər ki, həyətdə tikilsin. Qardaşım əsgərlikdədir, o gəldi, insana o da evləndi, mən də evləndim, bu evdə nətər qala? İki qardaş bu evdə biz qala bilməliyik axı. Uçur, dağılır, tökülür. Evin tikiləcəyi yer məsələsi tərəflərin ortaq məxrəcə gələ bilmələri üçün əngəl törədir. İnşaat işlərinin öz həyət yanı sahəsində aparılmasını istəyən ailə bunun mümkün olmadığını görəndə başqa yerdən torpaq sahəsi almaq istəyib. Bizə də müraciət olunub, biz də demişik, yuxarı təşkilatlara məlumat vermişik, amma ki, hələlik həmin ev qalıbdır. Tapdıqovların yeni evinin tikintisi üçün torpaq məsələsində razılığın olmaması səbəbindən işlər start götürə bilmir. Olansa təbii ki, bu soyuq aylarda hələ də qəzalı evdə yaşamağa məcbur qalan ailəyə olur. Vahid Fəxri, Nərgiz Elman qızı, Space Xəbər, İsmayıllı.